İlahiyatçı Hacı Şahin Həsənli son günlər sosial şəbəkələrdə qadına qarşı zorakılıqla bağlı gedən müzakirələrə münasibət bildirib. Qafqaz İnfonun xəbərinə görə Hacı Şahin Həsənli sanki kimlərinsə cəmiyyətimizdə süni şəkildə qütbləşmə yaratmağa çalışdığını bildirib. Qeyd edib ki, insanları radikal və kəskin seçim qarşısında qoyurlar. Adət-ənənə müasirliyə, milli mentalitet, açıq düşüncəyə, əxlaq hüquqa, ailə azadlığa qarşı qoyulur. Sanki Azərbaycan qadını ona xoşbəxt olmağa mane olan mentalitetdən imtina etmək istəyir, amma arzusunu dilə gətirməyə çəkinir. O həm də bildirdi ki, ancaq bəzi dırnaqarası şücaətli qadınlar feminizm şüarı ilə ayağa qalxıb digərlərinin dilə gətirməyə qorxduğu həqiqətləri ifadə etməklə dırnaqarası məzlum Azərbaycan qadınına nicat vermək missiyasını icra edirlər. Özü də ailə zorakılığı üzrə dünya liderləri bizə nümunə kimi göstərilir. Statistik məlumatlar ətrafında spekulyasiya olunur. Bizdə hər şey pisdir, ordaysa yaxşıdır deyə natamamlıq kompleks aşılanır. Reallıq isə qətiyyən belə deyil. Reallıq budur ki, Azərbaycanda qadına qarşı zorakılıq mövzusu həddindən artıq şişirdilib.